Qiymətlər heç bir dəyişikliyi yoxdur. Keçən il necə, bu ildə elə qiymətlər olduğu kimi qalır. Aşağı siniflər məktəbli kostyumları 40 manatdır, yuxarı siniflər 46 manatdır. Ayrıca demək, köynək istəyən 8 manatda köynək ala bilirlər. Bütün ölçülərdə 26 razmerdən, demək 54 ölçüyə kimi 8 manat, hamısı bir qiymətdir. Hər kəs bilir ki, keyfiyyətlidir. Ona görə bəzi işbazlar bizim adımızdan, demək, Çindən zirzəmi şəraitində heç bir mənşəyi bilinməyən məktəbli formalar alıb Bakıya gətirirlər. Burada onun üstünə Bakı tikiş evinin loqosunu, bütün atributlarını yazırlar. Yəni fərqlənmə nişanları hamısı Bakı tikiş evinin adından orada yazırlar. Və güya bizim adımızdan onu, bu saxta formaları satırlar. Ona görə mən valideynlərə demək, xəbərdar eləmək istəyirəm ki, Haradan məktəbli formalar alırlarsa, əvvələ onun sertifikatını soruşsunlar, sonra qaymə fakturaya baxsınlar, qiymətə fikir versinlər. Çünki əgər bizdə məktəbli forması aşağı sinif 40 manatdır, yuxarı sinif 46 manatdır. Əgər ondan ucuzsa, məlum şeydir ki, bu saxtadır. Bizim 10 satış mərkəzimiz var Bakı şəhərində, ən uzaq qəsəbələrdən, hətta Qaradağ rayonu, Yeni Sahil qəsəbəsi, Mərdəkan, Şüvvəlan, Zirə, Buzovna, Piriki, Şükür və s. qəsəbələrdə. Bəzi bölgələrdə də, yəni yerli icra orqanlarının xahişini nəzərə alaraq, biz demək, Göyçay rayonunda, bir də İsmaili rayonunda da biz satış mərkəzi təşkil eləmişik, orada da bizim Məktəbli formalarını alırlar, geyirlər. Bizim qaynar xətt telefonumuz 597-4539. Hər kəs bu telefon vasitəsilə yaxındakı demək, satış mərkəzimizi, demək, ünvanını öyrənib oradan məktəbli formalarını ala bilərlər. Bu